Değerli izləyicilər, bu gördüyünüz Xankəndi şəhəridir. Ondan şimal-şimal şərqdə isə Xocalı şəhəri yerləşir. İndi isə gəlin sizinlə Kosalar kəndinə doğru ekskursiya edək. Bu aralıdan gördüyünüz yol bizi Kosalar kəndinə doğru aparır. Bu gördüyünüz Kosalar kəndidir. Gördüyünüz kimi Kosalar kənd orta məktəbi. Sredniya şkola yazılıbdır. Bu Qaçaq Mahmudun evinin yerini göstərir. Yəni bizim köhnə məktəbimizin yerləşdiyi məkanı göstərir. Bu coğrafi pek məlumatı. Bu gördüyünüz ərazi isə Xırmanın yalı, Xırmanın düzü deyilən ərazidir ki, 1978-ci ildən sonra bizim Kosalar kənd orta məktəbi burada yerləşibdir. Bu ərazi isə demək olar Kosalar kənd məktəbinin tikintisinin altında qalan ərazilərdir. Yəni Kosalar kənd məktəbi burada yerləşirdi. Gördüyünüz ərazi isə Kosalar məktəbi Rəsundurda yerləşirdi yoldan. Yoldan ora çıxan pilləkənlərdir. Pillələrlə biz məktəbə gedirdik. Bu ərazilər isə Kosalar kəndinin şagirdləri məktəbə gəlirdi. Bu ərazi ilə yolla isə Cavadlar kəndinin, Yalova kəndinin uşaqları məktəbə gəlirdi. Bu yolla isə Canasan kəndindən uşaqlarımız məktəbə gəlirdi. Bu ərazidən isə maşının məktəb ərazisinə daxil olmaq üçün maşın yolu var idi. Gördüyünüz kimi Kosalar məktəbindən heç bir iz qalmamışdır. Tikili kubikdən olduğuna görə demək olar ki, bünövrəsinə qədər erməni quldurları, daşnaqları söküb daşımışdılar. Aralıdan bu qırmızı nöqtə Kosalar məktəbinin yerləşdiyi ərazini göstərir. Kosalar kəndi Xocalı rayonunda Qarabağ silsiləsinin şimal-şərq yamacında rayon mərkəzindən 16 kilometr cənub-qərbdə yerləşir. Kəndimiz uca dağlar qoynunda yerləşir, çox əlverişli yerdir. Ona görə də düşmənlərə həmişə qalib gəlmişik, məğlub olmamışıq. Amma tək qaldığımıza görə kəndimizi tərk etməli olmuşuq. Kəndimizdə orta məktəb var idi. Orta məktəb 5 kəndi əhatə eləyirdi. Bütün şagirdlər gəlib bizim məktəbdə oxuyurdular. Müəllimlərimiz olduqca savadlı, bilikli, ali təhsilli müəllimlər idi. Ona görə də məktəbimizi qutaran şagirdlərin əksəriyyəti ali məktəblərə daxil olurdular. Bu da bizim üzümüzü ağ eləyirdi. Məktəbimizin direktoru Marif müəllim olduqca tələbkar, sadə, insanların, müəllimlərin arxasında duran, qayğısına qalan bir şəxsidir. Pis işlərlə, savadsız müəllimlərlə qəti arası yoxdur. Onlara həmişə öğüt nəsihət verir ki, oxuyun, savadınızı artırın. Bax, belə məktəbimiz olduqca yaxşı oldu. 92-ci ilə qədər biz köçüb gələnə qədər fəaliyyət göstərdik. Ondan sonra nə bilim, ayrı-ayrı rayonlara düşdük. Düşdükləri yerdə də müəllimlər dərs aldılar da, işlədilər. Bütün Respublikada işləyən bizim müəllimlər hamısı yerli müəllimlərlə qaynadı, qarışdı və yerli müəllimlərin sevimlisinə çevirdilər. Bu demək istəyirəm ki, yəni kəndimizdə müəllimlər tələbkar, savadlı idilər. Ona görə də hara keçsələr üzü açıq idilər. Yaxşı təhsil göstərirdilər. Uşaqlar müəllimlərdən narazı deyildilər. Müəllimlər uşaqları tələb əsasında dərs keçirdilər. Bu yaxınlarda, bu ildə Kosalar məktəbinin 100 illiyi tamam olur. Bu münasibətlə indiki müəllimlərimizə can sağlığı və bəqiyyət arzulayıram. Ölən müəllimlərimizə də Allah rəhmət eləsin, qəbirləri nurla dolsun.
bugünkü müəllimlərə də yenə sözüm odur ki, oxusunlar, özləri öz üzərində şəxsi, fərdi təhsillə məşğul olsunlar. Ali məktəbi qurtarmaq işi tamamlanmır. Gərək daimi öz üzərində sərbəst işləyəsən. İşğaldan əvvəl əhalisi 1400 nəfərə yaxın idi. Əhalinin məşğul olduğu əsas təsərrüfat sahələri heyvandarlıq, arıçılıq, bağçılıq, xalçaçılıq, atçılıq, taxılçılıq olmuşdur. Kənddə bir orta məktəb, bir ibtidai məktəb, 2 klub, 2 kitabxana, 2 tibb məntəqəsi, muzey, rabitə şöbəsi və s. vardı. Adını çəkdiyimiz müəssisələr arasında bizim bugünkü söhbətimizin mövzusu Kosalar kənd məktəbidir. Hansı ki, bugün onun 100 illiyini qeyd edirik. Xocalı rayon Kosalar kənd tam orta məktəbi keşməkeşli ömür yaşayıb. Kosalar kənd məktəbi 1922-ci ildən fəaliyyət göstərir. İbtidai məktəb kimi fəaliyyətə başlayan bu məktəb 1930-cu ildə 7-lik məktəbə çevrilmişdir. İllər keçir. 1959-cu ildə 8 illik, 1978-ci ildə isə 10 illik təhsilə keçilir. 1990-cı ildən 11 illik adlandırılan məktəb 4-cü sinif olmamaq şərti ilə 1992-ci ildən 11 illik təhsilə keçilmişdir. 1978-ci ilə kimi məktəb Qaçaq Mahmudun 15 otaqdan ibarət şəxsi evində fəaliyyət göstərmişdir. Qaçaq Mahmud yeni yaranmış Sovet dövlətinə onun haqsızlıqlarına qarşı çıxıb, həmin dövlət quruluşu ilə onun məmurları ilə heç cür barışmayıb. Beləliklə, mal dövləti müsadirə olunub, özü isə qaçaq salınıb. Kosalar kənd məktəbi 60 ilə yaxın müddətdə Qaçaq Mahmudun evində fəaliyyət göstərmişdir. Kosalar kəndində yaradılan ibtidai məktəbin ilk müəllim və müdiri Məhrəm Qaybaliyev olmuşdur. O 1922-1941-ci illərdə məktəbə rəhbərlik etmişdir. Sonraki illərdə ardıcıl olaraq Yusif Əliyev 1942-1947-ci illər, Asif Əliyev 1947-1949-cu illər, İsi Hacıyev 1949-1950-ci illər, İdris Quliyev 1950-1960-cı illər, Şahid Hacıyev 1963-1964-cü illər, Marif Quliyev 1965-2008-ci illər, Rasim İbrahimov 2009-2014-cü illər Kosalar məktəbində direktor olmuşlar. 2014-cü ildən isə məktəbin direktoru Rafiq Quliyevdir. Allahdan dünyasını dəyişən müəllimlərimizə rəhmət diləyir, qalanlara isə can sağlığı arzu edirik. Kosalar məktəbinin 7 illik təhsil bazasını bitirib, Şuşa Pedaqoji Texnikumuna qəbul olmuşdum. 1957-ci ildə həmin məktəbi bitirdikdən sonra Kosalar kənd orta məktəbinə müəllim təyin olundu. Həmin ildən 2011-ci ilə qədər fasiləsiz olaraq 54 il müddətində mən pedaqoji fəaliyyətimi davam etdirdim. Bu müddətdə mən bir müəllim kimi öz vicdanımla yanaşdım. Şagirdlərlə münasibəti yaratmaqda, şagirdlərə bilik verilməsi üçün əlimdən gələni əsirgəmirdim. Dərsdə müdir işlədiyim vaxtda mən gənc müəllimlərə müəyyən metodiki göstərişlər verib və onların yaxşı bir müəllim kimi olması üçün mən də səy göstərirdim. Hər bir müəllim kollektivdə çalışırdı ki, üzərinə düşən vəzifəni yerinə yetirsin. Tələbkarlıq yaxşı idi, nizam yüksək səviyyədə təşkil olunurdu. Şagirdlərin məktəbə təmiz, səliqəli gəlməsinə nəzarət olunurdu və təhsilin yüksək səviyyədə olması üçün müxtəlif metodlardan istifadə olunurdu. Pedaqoji şura yığıncağında və ümumi məktəbin yığıncaqlarında müəllimlər fəal iştirak edirdi. Baxmayaraq ki, şagirdlər uzaq yerdən, başkənd Yalova, Canəsəndən gəlirdi, qışın soyuğunda, yazın yağıntılı vaxtlarında, ancaq ona baxmayaraq onlar müntəzəm olaraq məktəbə gəlirdilər. Üzürsüz səbəbdən onlar dərs buraxmırdılar. 1974-cü ildən 1993-cü ilə qədər
dərs müdiri vəzifəsində çalışmışdım. Bu müddət ərzində mən bir tapşırılan vəzifəni layiqincə yerinə yetirmək üçün əlimdən gələni edirdim. Və hər məşədə təhsil şöbəsindən yoxlama gələndə məktəbimiz bütün sahələr üzrə yaxşı qiymətləndirilirdi. Onlar həmişə razı gedirdilər. Demək, direktorun, təhsil müdirinin vicdanla işə yanaşmasından irəli gəlirdi. Onların zəhmətinin nəticəsi idi. Bu il məktəbimizin 100 illiyi idi. Bu 100 illik münasibətilə məktəbin şagird və müəllim kollektivini səmimi qəlbdən təbrik edirəm. Onlara insan həyatında ən vacib olan can sağlığı arzu edirəm. İşlərində isə müvəffəqiyyətlər arzu edirəm. 70-ci illərin sonlarında Kosalar kənd məktəbi hələ də natamam orta məktəb olaraq qalırdı. 8 illik məktəb artıq təhsilimizin səviyyəsinə cavab vermirdi. Bu da şagirdlərimizin Xankəndinə və ya başqa yerə gedərək təhsillərini davam etdirmələrinə səbəb olurdu. Bu vəziyyət eyni zamanda kənd əhalisinin sayının ildən ilə azalmasına da gətirib çıxarırdı. Belə yaratmaz siyasət vilayətin erməni rəhbərlərinin məqsədyönlü planı idi. Orta məktəb lazım idi ki, gənclər orta təhsilini öz doğma kəndində alsın. Bunun üçün isə yeni məktəb binasının tikilməli və məktəb 10 illik təhsilə keçməli idi. Yuxarı instansiyalara edilən müraciətlər cavabsız qalırdı. Azərbaycanlı yaşayış məntəqələrində yeni tipli məktəbin tikilməsini heç cür qəbul etmirdilər. Yeni məktəbin tikilməsi üçün dəfələrlə müəllimlərin, şagirdlərin, əhalinin, qəhrəman anaların adından Moskvaya məktublar göndərilmişdi. Hər dəfə də yeni məktəb tikilməsinə rayonun erməni rəhbərləri maneçilik törədirdilər. 1969-cu ildən ümumilli liderimiz Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra Qarabağda ermənilərin Azərbaycanlılara qarşı mürtəci siyasəti iflasa uğradı. Artıq onlar Azərbaycanlı faktorunu nəzərə almağa məcbur olur, Azərbaycanlıların da tələbatlarını ödəyirdilər. 70-ci illərin əvvəllərində dahi şəxsiyyət Heydər Əliyevə edilən yeni müraciətə müsbət cavab verildi. Heydər Əliyevin xüsusi göstərişi ilə yeni məktəbin inşasına başlanıldı. Kosalar əhalisi elə həmin vaxtdan ulu öndərə öz etimadını göstərərək minnətdarlıqlarını bildirirlər. Vilayət Partiya Komitəsinin erməni millətindən olan birinci katibi məktəbin tikilə biləcəyi yerlərlə tanış olmaq üçün kəndə gəlir. Yerlərlə tanış olur. Ancaq kəndin yerinin dırnaqarası perspektivsizliyini, kəndin gələcəkdə buradan köçürüləcəyini əsas gətirərək məktəbi inşa etdirmək istəmir. Film məktəbi verməklə əhalinin başını aldatmağa çalışır. O zaman kənd sovet sədri olan rəhmətli Kərəm Əsgərov birinci katibə öz etirazını bildirir. O məktəb binasının tikilməməsi üçün bəhanələr ortaya qoyan birinci katibə hiddətlənərək, onda mən əhaliyə deyəcəyəm ki, birinci katib bizim 700 illik doğma kəndimizdən köçürülməyimizi deyərək məktəb tikmək istəmir, deyir. Xain xislətli erməni bu sözlərdən çəkinərək nəhayət ki, kənd sakinlərinin istəyini yerinə yetirmək üçün məktəbin tikilməsinə qərar verir. Xırmanın yeri adlanan ərazi münasib yer seçilir. Məktəb tikintisi üçün işlərə başlanılır. 1978-ci ildə kəndin gözəl mənzərəli yerində yeni tipli 2 mərtəbəli şəhər məktəbləri üsulunda 24 otaq, idman zalı və digər bütün təminatı olan 360 yerlik məktəb inşa edilib istifadəyə verilmişdir. Təəssüf ki, erməni vandallarının təcavüzü nəticəsində bu doğma təhsil ocağımızdan ayrılmalı olduq. Kosalar kəndi 1992-ci il may ayının 9-da erməni quldurları tərəfindən işğal edildi. Bundan sonra Kosalar məktəbi öz fəaliyyətini həmin adla, həmin keyfiyyətlə davam etdirdi. Ancaq fərqli ünvanda. Gəncə şəhəri Hacıkənd qəsəbəsində yerləşən 35 saylı məktəbin binası artıq bizim üçün müvəqqəti olaraq yeni fəaliyyət ünvanımız idi. Xocalı rayon Kosalar kənd tam orta məktəbi
hal-hazırda Cənab Prezidentimizin 2004-cü ildə imzaladığı sərəncamla təsdiq edilmiş qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğunun artırılması üzrə dövlət proqramına 2007-ci ildə imzaladığı sərəncamla təsdiq edilmiş əlavələrə əsasən 2014-cü ildə Gəncə şəhəri ərazisində inşa edilmiş 600 ailəlik qəsəbədə fəaliyyətini davam etdirir. Qəsəbənin açılışı zamanı dövlətimizin başçısı Xocalı rayon Kosalar kənd tam orta məktəbində də oldu. Məktəbin 440 şagird yerlik binasının foyesində Ulu Öndər Heydər Əliyevin büstü qoyulub. Burada ümummilli lider Heydər Əliyevin və Prezident İlham Əliyevin qaçqın və məcburi köçkün ailələri ilə görüşlərindən, onların problemlərinin həlli ilə bağlı görülən işlərdən bəhs edən fotostend yaradılıb. Məktəbdə şagirdlərin ən yüksək səviyyədə təhsil almaları üçün hərtərəfli şərait vardır. Təhsil ocağının sinif otaqları bütün zəruri inventar və əyani vəsaitlərlə təmin edilib. İdman zalı və bütün zəruri avadanlıqlarla təchiz olunub. Xocalı rayon Kosalar kənd tam orta məktəbi ənənə və uğurları ilə tanınır. Bu günədək məktəbi bitirən məzunların çoxu istehsalatın və dövlət idarəçiliyinin müxtəlif sahələrində işləyirlər. Ali təhsilə yiyələnən məzunlarımız müxtəlif ixtisaslar üzrə ölkəmizin ayrı-ayrı qurumlarında çalışırlar. Bu qocaman məktəbin demək olar ki, bütün sahələrdə çalışan yetirmələri vardır. Bugün məktəbin bütün pedaqoji kollektivinin müqəddəs bir arzusu var. Tezliklə doğma Kosalara qaydaq. Viran edilmiş kəndimizi, məktəbimizi bərpa edək və şagirdlərimiz növbəti tədris ilində ata-baba yurdlarında təhsillərini davam etdirsinlər. Bizim bu arzumuz Müzəffər Ali Başkomandanımız və rəşadətli ordumuzun sayəsində əsasən təmin edilmişdir. Və bu böyük qələbədə məktəbimizin məzunlarının da iştirakı olmuşdur. Məzunlarımız Vətən müharibəsində igidliklə döyüşdülər. Gənc nəslin nümayəndələri məktəbin 1-ci Qarabağ müharibəsində şücaət göstərmiş məzunlarının döyüş yolunu layiqincə davam etdirdilər.